o şəxslərin ki, Allahdan başqa yardımcısı yoxdur, onların bir ahı kifayət eləyər ki, Allah onun duasını qəbul eləsin. Atanın günahı evlada aid olmaz, amma müəyyən qədər aidiyyatı da var. Bismillahirrahmanirrahim. Qur'an-ı Məcid bizlərə, məzlum insanlara həmişə yardım eləməyi tövsiyə etmişdir. Və o şəxslərin ki, Allahdan başqa yardımcısı yoxdur, onların bir ahı kifayət eləyər ki, Allah onun duasını qəbul eləsin. Bir hədis Həzrət Hüseyn əleyhissalamdan yadigar vəsiyyət olunubdur. Əl-Kafi hədis kitabında Əbu Həmzə Sumali İmam Baqir əleyhissalamdan belə bir hədis nəql edir. Əvvəl onu qeyd edeyim ki, İmam Baqir əleyhissalam da Kərbalada olub və təxminən 6 yaşlarında, 7 yaşlarında olmuşdur, o hadisələri gözü ilə də görmüşdür. İmam Baqir əleyhissalam İmam Səccadın evladıdır, oğludur. İmam buyurur ki, atam Əli ibn Hüseyn vəfatı yaxınlaşdıqda məni bağrına bastı və sonra buyurdu, oğlum, atam Hüseyndən bir hədis sənə yadigar qoyuram ki, ey əziz oğlum, heç vaxt Allahdan savayı, Allahdan başqa bir köməyi olmayan şəxsə sitəm eləmə, zülüm eləmə. Yaxşı olar ki, insanlar bir-birinə zülüm eləməsinlər, ələxüsus zəif insanlara zülüm eləməsinlər. Fəmən yə'məl mithqalə zərrətin xayran yara, fəmən yə'məl mithqalə zərrətin şərran yara. Qur'an-ı Kərim buyurur, Allahın vədəsidir. Hər kim bir zərrə qədər kiməsə yaxşılıq etsə, Allah buyurur ki, onu qaytarıb verəcək onun özünə. Hər kəs bir zərrə qədər pis iş görsə, şər iş görsə, zülm eləsə, mütləq onu qaytaracaq onun özünə. Yəni, yəqin bilginən ki, kiməsə zülm eləsən, Allah onun vədəsini verib ki, o zülmü səni özünə qaytaracaqdır. Gec-tez sən o zülmü özün görəcəksən, ya da sənin evladın bais olacaq, o zülmləri sənin hesabından çəksin. Söz yox, atanın günahı evlada aid olmaz, amma müəyyən qədər aidiyyatı da var. Niyə? Çünki sən gərək evladıva, gərək örgədəsən, başa salasan ki, kiməsə bala zülm eləmə. Əgər o sabah zülm eləsə, bir tərəfi sənə çatır. Çünki sən onu başa salmamsan, deməmsən. Odur ki, zülm haramdır. Allah bizi zalimlar dəstəsindən uzaq eləsin inşallah.